İsrailin baş naziri Benjamin Netanyahu ikinci dəfə koronavirusla əlaqədar karantinə alınıb. Buna səbəb İsrailin səhiyyə naziri Yakov Lismanda və onun həyat yoldaşında xəstəliyin aşkarlanması olub. Baş nazir gələn həftənin çərşənbə gününə kimi təcrid olunacaq. Bununla bağlı qərar baş nazirin həkimi doktor Berkoviçin tövsiyəsi və səhiyyə nazirliyinin göstərişlərinə uyğun olaraq qəbul edilib. Qeyd edək ki, Netanyahu ilk dəfə martın 30-undan aprelin 1-nə dək karantində qalıb. Buna səbəb onunla çalışan əməkdaşlardan birində koronavirus aşkarlanması olub. Baş nazir və ailəsinin birinci karantin zamanı test nəticələri mənfi çıxıb.